İllərlə səbr edib dözdü bu xalqın. Bilirdi bu həsrət bir gün bitəcək. Qarabağ düşməndən azad edildi. Azərbaycan, zəfər günü mübarək. Bilsinlər şəhidlər, bilsin qazilər, tökülən o qanlar olmadı hədər. 44 gündə gəldi bu böyük səfər. Qarabağ bizimdir, hamı biləcək. Azərbaycan, zəfər günü mübarək. Qanla tarix yazdı şanlı ordumuz. Zəfərlə tacılandı milli ruhumuz. Özünə qayıtdı cənnət yurdumuz. Artıq Qarabağın çiçəklənəcək. Azərbaycan, zəfər günü mübarək. Dastan yazdı hər zabitin əsgərin. Dağıtdı düşmənin, postun səngərin. Qarşında diz döktü mənfur düşmənin. Hər zaman qarşında tir-tir əsəcək. Azərbaycan, zəfər günün mübarək. Var xalqımın müzəffər sərkərdəsi. Qılıncdan itidir onun kərməsi. Bəs eləyər bir də kərmə deməsi. Dəmir yumruq yenidən birləşəcək. Azərbaycan, zəfər günün mübarək. Minlərlə şəhidlər, bunca qazilər, nə də gördüyümüz o faciələr, nə qədər üstündən keçsə də illər, heç vaxt yaddaşlardan silinməyəcək. Azərbaycan, zəfər günün mübarək.